dom, cicho, cicho nią. Я открою дверь, никого не жду, мне теперь не верь. Больше не приду. Я строил этот мост, чтобы не упасть ни тебе, ни мне. И не унесла тихая вода. Танцы на стеклах, танцы не для слабых, танцы без правил, ты так не смогла бы. Танцы на стеклах я бы не исправил. Я ухожу и нет, ни меня, ни нас. И обычный свет успокоился. Как я не komandasından İlgar Niftiyev dostlar. İlgar! İlgar! Çok sağ olun. Çok sağ olun. Eldar. O kadar duygulandım ki hiç el çalma yanından çıktı. İlgar, bu mahnını okumak için sadece bir timbre, xüsusi bir timbre malik olmaq azdır. Səndə o timbre var. Amma səndə bu mahnını oxumaq üçün həm də o enerji var, hansını ki sən 200% ötürdün hər birimizə. Çox sağ olun. Tüzəli xanım, sizin fikriniz necədir? İlqarın istirabı o qədər mənə keçdi ki, mən çöktüm də. Yəni, ağlamağım gəlirdi artıq. Valla, çox halımı dəyişdi. Öncəki nömrədəki halım başqaydı, amma İlqar məni tam tərsinə dəyişdi. İlqar, sən çox istedadlı insansan. Mən doğrudan sənə arzuluyuram ki, sənət yolunda tükənməyən alqışlar eşidəsən və heç bir zəhmətin yerdə qalmasın. Sənət, zəhmət, əmək, istedad tələb edir. İstedad azdır, çoxlu üzərində çalışmaq lazımdır və bu səs layihəsi mən hər dəfə deyirəm, doğrudan da sübut edir ki, siz gəldiyiniz nöqtədən daha haralara, ustalığa gəlmişsiniz. Haralara gəlmişsiniz, maşallah, insan fəxr edir.
Murad'a teşekkür düşür. Her bir ustada ayrıca teşekkür düşür ki öz iştirakçısı üzerinde var gücüyle ürekten çalışır ki onların biz inkişafınızı istəyirik, inkişafınızı bu sahnede görmək istəyirik ve bunu da bugün biz tam 100%'lık yox elə Eldar demişken 200%'lık görürük. Təbrik edirəm səni. Teşekkür ederim. Çok sağ olun. Brilliant Hanım, bu ifada, bu performansda siz neler gördünüz? Mən danışmaq istəyirəm. Səbəb? Biz bunu müsbət qiymətləndiririk. Sizin hislərinizi alqışlayırıq. Var olun. Bu bir ailə faciəsi haqqındadır. Ailə faciəsi nəticəsində ayrılmış iki sevən haqqında olan bir nəğmədir. Bəstəkarın öz şəxsi dramasının nəticəsidir. Və İlqar onu ötürə bildiyi üçün Brilliant xanımın da ağlayır. Brilliant xan, bu alqışlar həm də sizədir. Gəlin ustadımızı da dəstəkləyək, dostlar. Çox sağ olun. İlqar, siz gedə bilərsiniz. Qərar anında biz yenidən görüşəcəyik.